üçün, vətən üçün getmişik. Vətəni bilib getmişik. Biz bayrağı, vətəni hər şeydən üstün bilirik. Biz də yani bu qaziyə bu qədər hörmətsizlik eləməyi gözləməzdik. Gözləməzdik ki, yani bu cür bayrağa bunlar mənə hörmətsiz deyilmirlər, bunlar bayrağa hörmətsiz deyirlər. Mənim qrupumu kəsirlərsə, qrupumu vermirlərsə, haqqım olanı vermirlərsə, demək bunlar məni orada xəstəxanalarda pul istədilər. Müayinədə pul istədilər, dedik ki, 6000 pul ver. Sizi sənin qazıcı qrupu düzəldir. Ha papa halində. 8 dəfə papa halində. Bu cür haqsızlıq olar, ədalətsizlik olar. Mən indi haqqımı istəyirəm. İndi sən 6000 vermədiyinə görə qrup yazdı. Yox, proqest eləmişsən. Məlim, sözümü deyim, ay məlim, qoy sözümü deyim sonra, ay məlim, mən də xayiş edəyim, qoy sözümü deyim, sonrasında gedib içəri sözümü deyəcəyim. 10 dəqiqə, 10 dəqiqə, ay məlim, gözləyəm, Allah sağlıqla qorba olsun, başa düşdüm, məlim, qoy sözümü deyim sonra. Hə, 6000-i vermədiniz, sizə... Bəli, imkanım yox idi. Qardaşım, bu dəqiqə mən yenə deyirəm, Fəhlə bazarında işləyirəm. Fəhlə bazarında, Zabratın Fəhlə bazarı, Seyid Marketin yanında. Orada işləyirəm, ağır işləyə gedə bilmirəm. Qulağının açıqını da çıta bilmirəm. Yüngül var işləyirəm, onu da yarı faizim, iynə dərmanla yaşayıram. Nədir, nədir uşaqlarım evdə? Bir dənə dövlətdən qələ qəpliyim yoxdur. Uşaqlarınız 3 yaş var? 3 yaş, 3 dənə uşağım var. Bax, məktəb olur, ona görə 2 aydır mənim uşaqlarımızın görmürəm. Nədir, nədir, məktəb gəlir qabaqdan, uşaq nə bilir, var, yox. Mən etsə olmasam, haqqımı istəyirəm. Mən deməyəm, mənə pul versin, mənə lazım deyil olan pul. Mənim 33 yaşım var, bu vaxta qədər dövlətdən, nə millətdən heç gələ qəpiyim olmuyor. Heç sosial yardım almamışam. Özüm işləyib, özüm dolanmışam, ehtiyacım yoxdur. Amma haqqımı olanı bu dəqiqə istəyirəm, tələb edirəm. Mənim 10 gün içində qazılıq qrupumu verməsələr, hay, məni travma haqqı arayışı istəyirəm, nə bilim, nə istəyirlər, nə istəyirlər. Gəlsinlər, otursunlar, mənə müayinə eləsinlər. Demirəm, müayinə eləsinlər. Haqqım olan nədir? Məni ora-bura göndərməsinlər, mən getməyəcəm heç bir şeyə. Əgər 10 gündən sonra sizinlə əlaqə saxlayacaq, mənim qazılıq qrupumu verməsələr, mən gəlib bezdirək ki, yandıracam o dözümü, sizin gözünüzü qabağımı. Bu, Azərbaycan xalqı görsün ki, bizim qazilər nə zülmə çəkir. Dünənləri birin pəcək spa gördünüz internetdə. Yazıq uşaq, ay neyini qazilə qrup verirlər. Bu, aşağı uxar, ay haqqsızlıq eləməyin, ədalətsizlik, Allahsızlıq eləməyin. Allahdan qorxun. Allahdan qorxun, Allahsızlıq eləməyin. Allah var ki, valla Allahdan qorxmurlar. Ay, bu boyda Azərbaycanın xalqı, Azərbaycanın əmlakı, pılı, varı, dövləti heç bir ölkədə yoxdur. Amma bizim haqqımızı yeyirlər. Valla nə deyim, mən yenə dedim sizə, amnura Allaha deyirəm vicdanıma, bəlkə çox adamın vicdanı yoxdur. Öz vicdanım and olsun deyirəm. Əgər 10 gündən sonra mənim qrupumu verməsələr, mən bura bezin tökəcəyim. Bezin tökəcəyim, sizin gözünün qabağında yandıracaq. Buyurun. Ay məllim, əsəbləşmək yox, travmalı olma, problem yox. Ay məllim, qoy sözümü deyim, Hasan məllim. Hasan, buradan işin qurtaracaq. Ay, mənə sözümü deyim, Laçı deyəcək. Ay, ay məllim, qurban olmamışsa, xahiş eləyəm, nə olar? Yox, dedin sözü, əsəbləşmək olmaz. Qoy, deyim də. Ay məllim, qoy sözümü deyim, xahiş eləyəm. Ədalətsizlik, Allahsızlıq eləmir. Allahdan qorxmamışsa, olmaz ki, məllim, sizə xahiş eləyəm. Nə edirəm? Bu vaxta qədər maraqlanırsınız ki, Azərbaycanın qazisi, 3 dənə övladı var. Gedin mənə görmə qapını döyən var mənim. Bir nəfər qapımı döyməyin mənim, icra hakimiyyətindən olduq, üçmüş dövlət qurumu olsun. Heç kim mənim ədalətsiz ölkədir. Deyin, dövlətdən çıxay, mülk Azərbaycan vətəndaşlığını tərk edək. Hara gedək, sözümüzü ara deyək. Sizcə qazilərə bu münasibət nədir? Heç qazilər, bilmirəm, valla nələ bir şeydir qazilər, nə bilim, mən başa düşmürəm. Yəni biz bildik ki, bu qazilər, yəni axırıncı variantdır da, bu qazilər, bu bayrağı, bu dövləti, o prezidentimizin yumruğunu biz idarə elədik. Bizim orada döyüşməyimiz olmasaydı, o prezidentin yumruğu yerə düşəcəkdi. Amma biz onu saxladıq. Amma burada bizim haqqımızı yeyirlər. Biz qələbə çaldıq, Azərbaycan millətini qucuya qaldırdıq. Amma bunlar bizim haqqımızı yeyirlər. Ədalətsizdir. Bax, polisindən tutmuş hər bir şey. Ana girən kimi. Ay, nə oldu elə? Bu vaxta qədər gözlə deyəndə. Gəlib bir vəfər, gözlə. Haqqımızı yeyirlər. Belə haqsızlıq istəmirəm. Mən haqqımı istəyirəm. Azərbaycan xalqından, dövlətindən, millətindən haqqımı istəyirəm. Mənim haqqımı verməsələr, anlar Allah istəyirlər. Sizin ələ qazaq edin, gəlib burada bez döcəcəm. 3 dənə övladım var. 3 dənə övladımı qoyub Azərbaycan xalqına. Amma indi bilseydim, mən döyüşə getməzdim. Özümü öldürüb getməzdim. Çünki niyə görə? 3 dənə övladımı mən Azərbaycan xalqına, millətinə dəva bilib getmişdim. Amma baxıram, görürəm ki, heç bir şey. Mən yedim. Sözüm bu qədər. Mənim bütün evlərim pozdur. Sizinlə eyni problemi yaşayan tanıdığınız çoxdur. Qazilər? Var, var. Qardaşlarım var, döyüşçülərim var. Allaha and olsun deyəm. Bizə dərman yazırlar bu boydana. Bizim dərmanlar pulsuzdur. Mən travma haqqında dərmandan bir... Mənə xəstəxana deyir ki, dərman yoxdur. Mən gedim pulumu, hardan alım onu? Firmadan dərmanlar, 37 manat, 38 manat dərmanlar. Hardan almalıyam? Mən ne? Allaha and olsun deyəm. Ayıb da olsa deyəcək, babası problem yaşayıram. Hər gün nə Allah şamdır, nə nədir, hər şeydən istifadə edirəm. Ha, bu cür haqsızlıq, böyürlərimdə problem var. Bəs yaxşı, mən öldüm,
Yandır, ben uşaqlarım var mənim. Bir oğlum var, iki kızım var. Gələcəyin əsgəri var. Özüm də vətən üçün, bayraq üçün. Ən azından gedən orada görən bilir ki biz nə əziyyətlər çəkmişik. Mən Azərbaycan haqqı, əgər mənim işim düzəlməsə Azərbaycan haqqı, millətinə haqqımı helal eləmirəm. Haqqım var mənim. Haqqım var, ədalətim var. Mənim sözüm bu qədər. İndi girəsiz mi içəri? Gedib sözümü deyəcəm müəllim. Mənə çağırırlar, gedib sözümü deyəcəm, görüm nə deyir. Yenə məsələ əlaqə salacağam. Mən nə deyirəm sizə məlumat verəcəyəm. Sağ olun. Suyun iğnedir. Ha gözlüdür. Hörmətli izləyicilər, hazırda siz Qarabağ qazisini dinlədiniz. O qrupunun verilməməsinə etiraz edir və hətta bildirir ki, Papalin deyilən hospitalda ondan 6000 manat rüşvət istəyiblər ki, ona qrup təyin etsinlər. Biz hazırda Qarabağ qazisini Müdafiə Nazirinin önündə çəkdik.